Bismillahirrahmanirrahim. Xocavənd rayonundan hər kəsə salam olsun. Bütün Azərbaycan xalqını salam deyirəm. O cümlədən də bütün Sovetski əhlini, Yasamal, Qubinka, Papanin, Müşvüqabad, bütün Bakıya, Dağlılara, Xızıya hər kəsə salamlarımı göndərirəm. İşğaldan azad olunmuş torpaqlardayıq. İgidlərimizin sayəsində azad olunan torpaqlar. Şəhid alanlarından üzr istəyirik bizim sevincimizə görə. Amma yəni nə qədər də üzüntülü bir şey olsa da çox gözəl bir şeydir ki, çox gözəl istərdi ki, torpaqları düşmən tapdağından azad eləmişik. Bu da həmin kəftdən görüntülərdir. Şəhid olan qardaşlarımıza da Allah rəhmət eləsin. Məkanları cənnət olsun inşallah. Qazilərimizə də Allahdan şəfa diləyirik. Allahdan şəfa arzu eləyirik. İnşallah tez bir zamanda həmişə çəkmək ayaq solarlar. Öpürəm hamımızı. Müqayyət olsun. İnşallah görüşərik.